bugün eğlensin konaklar. Ama bugün arzu desin, dile gelsin arzular. Toydur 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 bugün, sevinsin konaklar. Ama deyin gülsün bugün, olsun dede hoşçaklar. Azərbaycan cəmiyyətinin sədri, Azərbaycan diasporuna Moskvada rəhbərlik eləyən çox hörmətli Oktay Hüseynov bəyim bu gözəl məclisə təşrif buyurub. Oktay müəllim, ürəkdən salamlayıram. Xoş gəlib, səfa gətiribsiniz. Mən salamlayıram çox hörmətli dostumuz Misir müəllimi salamlayıram. Bu gözəl məclisə xoş gəlib, səfa gətiribdi. Bizim çok aziz, hörmətli Seyid Əl-Səfa kardeşi salamlayıram bu gözəl məclisimizdə. Asəb müəllimi salamlayıram, Məhəmməd kardeşimi salamlayıram bu gözəl məclisə, xoş gəlib. Ehtibar müəllim xoş gəlib, Ramiz müəllim, Şəmsi kardeş xoş gəlib, səfa gətiribsiniz. Hər birinizi ürəkdən salamlayıram, o süfrə arxasında əyləşən kardeşleri dəvət edirəm. Musiqili meydanımıza dəvət edirəm. Allah sizlərə can sağlığı qismət eləsin. Yaman düştük biz vətəndən aralı, vətənimiz Qarabağdan yaralı. Soruşmaya xaralıyıq, xaralı, qəlbimizdə o gül kimi bitəndir. Azərbaycan anamızdır, vətəndir. Şah İsmail Xətaydan yadigar, Babəkimdən qalıb bizə düz ilqar. Köroğluya həmdəm olmuşdur nicar, müvəqqəti çətinliklər ötəndir. Azərbaycan anamızdır, vətəndir. Dədə Qorqud dastanından söz tutaq, qürbət eldə adımızı düz tutaq. Birləşərək biz vətənə üz tutaq. Nazimin sözləri xalqa yetəndir. Azərbaycan anamızdır, vətəndir. Azərbaycan anamızdır, vətəndir, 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 vətəndir. Ayağa qalx hamımız, dur ayağa Azərbaycan, qalx ayağa, qalx ayağa Azərbaycan, qalx ayağa mənim xalqım, millətim, qalx ayağa Azərbaycan. Çox sağ olun, mənim xalqım, millətim, öpürəm sizi. Oktay müəllim, xeyir dua sizdən, buyurun. Bu türklər həmişə o öz dövlətinin, cumhuriyyətinin qədrini bilər. Yəni bugün mən sevinclə bu Azərbaycan himninin, İmaş qardaşımızın oğlunun toyunda Azərbaycan himnimiz dinləldi. Bu ilk dəfə idi ki, mən deyərdim ki, Azərbaycan toyunda baş verdi. Məni bu çox sevindirdi. Yəni, həqiqətən də hər birimizdə bu himin, hər birimizin toyunda
hər birimizin uşağının toyunda səslənməlidir və sevindirici haldır ki, imaj kimi patriotun, vətənpərvərin oğlunun toyunda ilk dəfə bu səsləndi. Təbrik edirəm. Çox şükür Moskvada bəli, himnimiz səslənir. Dimboli belə bir gözəl Azərbaycan məclisində. Mən bir yaxın dostumuzla, Misir müəllimlə imaj haqqında söhbət edəndə, söhbət ondan getdi ki, imaj burada olan bütün dostların dostudur və bütün dostlara dəstək vermiş dostu. Şəxsən mənə, mənim tədbirlərimə, toylarıma həmişə dəstək verən insan olub. Bütün elə yaxında oturan dostlar da qeyd elədi ki, onların da uşaqlarının toyu burada olub. Qardaş, mən Allahdan arzulayıram ki, elə bu dörd divar ətrafında həmişə Azərbaycanın toy şənlikləri, yubileylərimiz qeyd olunsun. Mən arzulayıram ki, işğal olunmuş torpaqlarımız geri qayıtsın. O qələbəmiz də Moskvada böyük hay-küylə belə gözəl salonlarımızda qeyd eləyək. Mən həmişə qeyd eləyirəm ki, ancaq o qələbəni əldə eləmək üçün biz tək İlham Əliyevə sual verməli deyilik ki, o Qarabağ nə vaxt qayıtacaq. Mən onu arzulayıram ki, bugünkü bu mehriban birlik bütün xalqımızda olsun ki, bir birliyimiz olsun ki, labbiçilik